Əciz e, müəllim salam. Salam. Hoş gəlmisiniz. Çox sağ olun. Sizin şirkət Azərbaycanda bal istehsalı və satışı ilə məşğuldur. Bəli, tamamilə doğrudur. Bizim artıq bir 8 regionda e, 1200-dən çox arıxanamız var burda daha çox elə şimal, şimal-qərb, cənub, həmçinin də ki Aran regionu və digər bölgələrimizdə 1200-dən, 1200-dən 1200 arxana. çox arxanamız var. Müxtəlif regionlar üzrə səpələnibdir. Yəqin bu balı müxtəlif reseptinə görədir. Bəli, tamamilə doğrudur desiniz, çünki burada həm tsək növləri hər regiona görə fərqlidir, həm də ki ə, hər regionun tsəklən tamına görə də biz yeni növ məhsullarda hazırlaya bilərik. Deməli siz həm balı istehsal edirsiniz? Tamamilə. Həm doğru. də bunu satırsınız? Bəli, bəli. Və daha maraqlı məsələ sizin satışınızın mənim fikrimcə böyük hissəsi xarici bazara gedir. Neçə faizdir təxminən? Hal-hazırda demək olar daha çox tendensiya ona görədir. Çünki pandemiyadan sonra artıq turistlərimiz də çoxalıbdı və biz buna bağlı həm də yeni bir strategiyamızı ixracla bağlı da yönəlmişik. Siz bal butikləri yaradırsınız, şəbəkə formasında. Bəli, Bu doğrudur. daha çox turistlərə və daxili keyfiyyətə axtaran müştəriyə yönəlir. Bəli, tamamilə. Həmçinin siz xarici ixrac edirsiniz. Bəli o bu daha çox ərəb ölkələrinə, yəni körfəz ölkələrinə yönəlmişdi. Çünki orada bizim məhsullara və ümumi Azərbaycan ballarına çox meyllidirlər. Zaten ən çox turistlər də yəqin ki, həmin ölkələrdən gəlir. Bəli. Bir növ burada dadır, baxır, öz evində bunu istəyir. İstəyir. Tamamilə doğrudur. İlkin maraqla biznes Azərbaycan verlişi daha çox sahibkarların baxdığı verlişdir. Və bizə baxan sahibkar üçün çox maraqlıdır. Ümumiyyətlə bu biznesi qurmaq üçün böyük bir investisiya lazımdır və ya yaxşı bir kadr potensialı lazımdır. Necə qura bilmirsiniz bunu? Əlbəttə, ilk növbədə bu ə, ailə təsərrüfatı olduğuna görə burada arıcılıqdan bir kadrlar, daha sonra isə bu təsərrüfatı sunum edə biləcək kadrlarımız olur. Marketing dəməkli, marketing və değil. satış tərəfindən tamamilə doğru. Ondan sonra isə bunun ə, satışına yönəli ən çox ə, kadrlar o, o tərəfdən yönəldilir. Satışımızın neçə faizdir? eksport və xarici lərədir, neçə faizi daxili bazarda? Əgər bu kommersiya siri deyilsə. <laughs> Yo, heç bir problemdir. Daxili bazardan daha çox üstünlüyü eksporta yönəlmişdir artıq. E, Demək olar ki, 70-ə 30-a bu nisbət gəlib çatır artıq. Bir Azərbaycan şirkəti Azərbaycanda istehsal edir və məhsulunun 70%-nı xarici bazara ixrad edir. Bəli. Belə çıxır ki, qlobal bazarda biz bilirik ki, Yaxın qonşumuz Türkiyə, qardaş ölkə. Orada da böyük bir balçılıq ənənəsi var, Hı. böyük bazara sahibdir. Doğru. Azərbaycan barı marketinq nöqteyi-nəzərindən qlobal bazarda necə fərqlənir? Bilirsiniz ki, bizim e, təbiət çox fərqlidir. Yəni müxtəlif regionlar, müxtəlif çiçək cişə, növləri və yəxtəki ağacdan yığılan məhsullar digər ölkələrin məhsullarının çeşidindən və tamına görə çox-çox fərqlənir. Çünki bu da birbaşa indi inşallah ki işğaldan azad olmuş torpaqlarımızda da biz bu ildə artıq başlamışıq təsərrüfatlarımızı bu üzüyəyə doğru başlayacağıq. Qarabağımızda da artıq yeni bir təsərrüfat. Bəli, bəli, ona da başlayaq. Çünki yeni bir növ belə deyək, səhllər illərlə gözlədiyimiz bir şey yenidən onu əldə edəcəyik. Bu da çox maraqlıdır hətta. Yekimə elə biz də bir sahibkar olaraq istərdik sizə bir e, sualımızı verək. E, daha çox bildiyiniz kimi biz ixracə yönəlmişik. Hal-hazırda bir bal markası olaraq. Biz daha çox nələri etməliyik ki, ixracda uğurlarımız daha da böyünsün? Mən düşünürəm ki, bu etapda siz o dediyiniz kimi Azərbaycanın əsas rəqabət üstünlüyü olan balda çeşid çoxluğunu yaxşı ifadə etməlisiniz. Rəflərdə xarici şirkətlərə çıxdığınız zaman rəflərdə daha çox yer alma imkanı olacaqdır. Çünki bir markanın bir çox çeşidi olduğu zaman o bir rəfdə daha çox yer alır və biz hə. də bilirik ki, rəftə yerin çoxluğu birbaşa olaraq satışa təsir eləyir. Hə. Mən isə bilirəm ki, siz distribütsiyada uğurlu olsanız Azərbaycan brendi, sizin markanız və sizin bu sayədə olan təcrübənizlə biz çox tezliklə qlobal bir Azərbaycan brendiliyi görəcəyik və fəxrlə deyəcəyik ki, Azərbaycanda belə şirkətlər var. Bu işdə sizə uğurlar arzulayıram. Çox təşəkkür edirəm, minnətdarıq. İstənilən sahədə olduğu kimi, kənd təsərrüfatında da məhsulların ixracını artırmaq üçün xüsusi alətlərdən istifadə etmək lazımdır. Bu alətlər hansı vardır? İxrac haqqında danışmazdan əvvəl biz bir məsələni düzgün formada başa düşməliyik ki, ixrac məhsuldan markaya doğru olan bir istiqamətdir. Yəni düzgün ixrac prosesi hansısa bir məhsulları deyil, müştəri beynində markalaşmış məhsulların, brendlərin üzərində qurulur. Marka dəyərli olduqca, müştəri ona verdiyi pulu daha az görür. Bu o deməkdir ki, Azərbaycan məhsulları Azərbaycandan xaricə ixrac edilən bütün məhsullar mütləq şəkildə düzgün formada markalaşmalıdır, brendləşməlidir. Brendləşmə prosesinin böyük imkanlarından biri ölkədə daxili turizmin inkişafıdır. Biz bilirik ki, pandemiyanın yumşalması ilə ölkəmizə kütləvi şəkildə turist gəlir və bu turistlər əslində Azərbaycan məhsullarını gördükləri zaman bu məhsullara ehtiyac yarandıqda öz ölkələrində eyni məhsulları axtarırlar. Yəni kəttə sərfət sahəsində markalaşmış məhsullar yalnız Azərbaycanda məhsulları təqdim etməklə düzgün formada eksport potensialını artıra bilərlər. Həmçinin burada istehsaldan satış həlqəsinə olan bir məsafə də əhəmiylidir. Markalaşma öz özlüyündə müştəri ilə məhsulun görüşdüyü bütün nöqtələrdə vahid mesajın verilməsidir. Burada həm internet saytlar, həm reklam materialları, həm məhsulun pişdaxta da təqdim edilməsi, həm qablaşdırma, həm yerlər, bütün bunlar məhsulun marka dəyərinə təsir edən amillərdən biridir. Biz hesab edirik ki, Azərbaycan şirkətləri düzgün ixrac biznes modelini qurmaqla, markalaşmaq yoluyla böyük ixrac potensialımızdan istifadə edə bilərlər. Bir sözlə, çox düşünməyin, əsl işləmək vaxtıdır və növbəti həftə görüşərik.